Hər vaxtınız xeyir. Asan Həyat Verilişi yenidən efirdədir. Sizinlə mənəm Emin Musavi. Azərbaycan televiziyasında layihəmiz davam edir. Oktyabr ayıdır. Böyük qələbəmizdən bir il ötür və hamımızı bu qələbə münasibətini bir daha təbrik etmək istəyirəm. Müxtəlif sahələrdə də bizim uğurlarımız davam etməkdədir. Allah şəhidlərimizin ruhunu şad etsin. Qazilərimizə, bütün döyüşçülərimizə can sağlığı arzulamaq istəyirəm. Və elə bir neçə ay bundan qabaq, daha dəqiq desəm, avqust ayında yeni Asan Xidmət Mərkəzinin açılışı oldu. Məşhur Ukrayna dairəsi, bura Heydər Parkıdır. Bu isə bizim Asan Xidmət Mərkəzimiz. Sayca Bakıda 6-cı mərkəzdir, Azərbaycanımızda isə artıq 21-ci mərkəz kimi tanınır və ərazisi budur. Gəlin yaxından tanış olaq. Xoş gəlmişsiniz 6 sayılı Asan Xidmət Mərkəzinə. Hal-hazırda Bakının ən son və ən böyük Asan Xidmət Mərkəzidir bu dəqiqə üçün. 6-cı, sadəcə 6-cı, Respublikada 21-ci Asan Xidmət Mərkəzi. Mən sizin haqqınızda da informasiya vermək istəyirəm. Fərid müəllim buranın direktorudur. Bu mərkəzdə çalışır və bundan qabaq Fərid Asan Könüllüləri Təşkilatının sədri idi. Bəli, İlk sədri də məhz siz idiniz, düzdürmü? Bəli, o 2013-2016-cı illərdə və həm təsisçisi həmçinin mənim. Aha. İndi isə daha bir maraqlı məlumat var, fakt var bizim həmkarımızla bağlı. Azərbaycanda dediyimiz kimi 21 Asan Xidmət Mərkəzi var və ən gənc direktor mərkəzlər arasında məhz Fəriddir, onun 27 yaşı var, düzdür? Bəli, bəli. Uğurlar arzulayırıq sizə. Deməli, mərkəz, mən biraz məlumat verdim əvvəldə, 2 ay bundan qabaq. Bəli, avqust ayında Cənab Prezidentimizin xeyir duasından mərkəzin açılışı baş vermişdi. Eyni zamanda avqustun 9-undan artıq vətəndaşlara xidmət göstərir mərkəz. Dizayn çox fərqlidir burada, doğrudurmu? Ümumiyyətlə, bütün Asan Xidmət Mərkəzlərində dizayna xüsusi bir önəm verilir. Çünki bizim Asan ailəsi olaraq yanaşmamız ona ibarətdir ki, dizayn burada olan həm vətəndaşların, həm əməkdaşların iş şəraiti, ab-havanı və psixologiyaya böyük bir təsiri var. Nə qədər vətəndaşa xidmət göstərmişsiniz, ölçmüsünüz bunu artıq? Bəli, bəli. Və ümumiyyətlə göstərə bilərsiniz maksimum olaraq? 57 min vətəndaş artıq bizim xidmətlərimizdən yararlanıb. Ümumilikdə də ki, bu bizim mən deyərdim ki, yəni potensialımızın yarısını belə eləmir. Biz bundan iki qat da artıq vətəndaşlara rahatçılıqla, çünki bizim hesablamıza görə hər xidmətin bir kotası var və biz o kotalara çatmırıq. Yəni rahatçılıqla hələ iki dəfə də artıq vətəndaşlara xidmət göstərə bilərdik. Hesablamısınız gün ərzində nə qədər vətəndaş qəbul edə bilərsiniz? Ortalama gün ərzində vətəndaş qəbulu 1500-ə yaxındır. Hətta sizin yadınızda... Amma 3000 onda rahat qəbul edə bilərsiniz. Bəli, 3000-ə qədər də rahat qəbul edə bilərik. İndi bu dəqiqə 6-cı Asan Xidmət Mərkəzi açıldığına görə artıq Bakı şəhərində Asan Xidmət Mərkəzləri arasında vətəndaş yükü bölünür. Bəli. Yəni, əslində, hər hansı bir mərkəzdə onlayn növbədən gördükləri təqdirdə ki, vətəndaş çoxdur, onlar elə birbaşa 6 saylı Asan Xidmətlə yaxınlaşa bilirlər. Çünki artıq əvvəlkindən etibarən bu mərkəz açılandan sonra digər mərkəzlərdə də vətəndaş sayı azalır. Çünki yük artıq bölünür. Fərqləndirən cəhətlər çoxdur sizi digər mərkəzlərdən. Amma mən bilirəm ki, bu haqda bizdə də məlumat var. İstəyirəm sizlə paylaşasınız detallı. Burada sizdə komandanızda şəhid ailə üzvləri çalışır, eyni zamanda qazilər də burada işləyir. Düzdür, bu tendensiya bütün Asan Xidmət Mərkəzlərində var. Biz rekordsmenik bu. Və Sosial İnnovasiyalar üzvlər Dövlət Agentliyinin özündə də. Amma sizdə hansı... Faiz nisbəti ilə biz yəqin ki, bu mərkəzlər arası rekordsmen sayıla bilərik. Çünki bizim mərkəzdə 15 şəhid vətən müharibəsi və 1-ci qarıq müharibəsinin şəhid olmuş həmvətənlərimizin ailə özləri və eyni zamanda 8 müharibə iştirakçısı, onlardan da 4-ü qazidirlər. Ümumilikdə mərkəzimizin əməkdaşlarının, yəni 12-dən çox təltifi var. Həm Şuşa Fatihlərindən bizim kollektivdə var, eyni zamanda hətta aprel döyüşləri zamanı belə vətən uğrunda döyüşən yoldaşlarımız bizdən çin-çinə işləyir. Yəni, o baxımdan şəhid ailələrin üzvləri və qazilər, müharibə iştirakçıları bizim komandanın çox ciddi bir kəsimini onlar da təşkil edir. Hər bir Asan Xidmət Mərkəzində təntənəli nigah üçün ayrılmış otaqlar var. Deyə bilərik ki, ən gözəllərindən biri bir mənalı olaraq bizimkidir. Təntənəli nikah otağı. Bəli, vətəndaşlarımız, yəni nikahların rəsmiləşdirən zaman
eyni zamanda kimler ki buna bir təntənəli şəkildə eləmək istəyirəm, mini kollektivin daxilində və s. onlar üçün Möhteşem. Də belə bir şərait yaradılıb. Elə bir otaqdır ki bura, gənclər bura gəlməmişdən qabaq. Bu son nöqtədir də. Yaxşı-yaxşı düşünməlidirlər və qərarı düzgün verməlidirlər. Allah bütün gənclərimizi xoşbəxt eləsin. Həqiqətən də möhtəşəmdir, gözəldir. Və burada dediyiniz kimi elə yaxşı bir məsələ kiçik kollektivdə bir bayram təşkil edilməli. Ondan ibarətdir ki, asan xidmət sadəcə quru şəkildə gəlib kağız üstündə münasibətinizi rəsmiləşdirən bir yer deyil də. Həm də bir növ sizin o ən vacib həyatınızdakı tədbiri keçirə biləcəyiniz də bir məkandır. Möhtəşəm. Çox gözəl, çox yaxşı və həqiqətən də fərqlidir. Sürücülük vəsiqələrinin dəyişdirilməsi. Bəli, bəli. Mən deyim ki, bu günə qədər bizim elə dostlarımız, tanışlarımız var ki, onlar gəlib ilk dəfə sürücülük vəsiqəsini dəyişəndə təəccüblənirlər ki, bu 15 dəqiqədən də az vaxtdır. Maksimum 15 dəqiqə. Hətta elə olur ki, 5-6 dəqiqə ərzində həll eləmək olar. Bizim operator da deyir ki, mən indi fasilədə. Bu xidmət elə də gələnlərin təəccüblərinə doğru o rekord qısa müddətdir. Çünki biz xidməti tam prosesi optimallaşdırmağa çalışdıq ki, ən azı dəyişiləndə minimum vaxt lazım olsun və məncə yəni uğurludur. Bu dəqiqə sürücülük vəsiqəsi xidməti siz əslində 5-6 dəqiqə ərzində vəsiqənizi yeniləyə bilərsiniz. Bura Əkran Hökumət İnkişaf Mərkəzinin xidmətləri və burada şəxsiyyət vəsiqələrinin verilməsi, dəyişdirilməsi. Şəxsiyyət vəsiqələri ən çox göstərilən xidmətlər sırasındadır. Şəxsiyyət ən böyük tələbat olan xidmətlərdən biri. Vətəndaş pasportu. Gördüyünüz Gülşədə bizim ən çox sevdiyimiz eksponatlardan biridir. Bizim zəfərimizin rəmzi olan dəmir yumruğu. Bu abadçıların işidir. Bəli, bəli, abadçılarımızın işidir və onlar bu şəkildə o simvolu mən deyərdim ki, əbədiləşdiriblər. Burada da xara bülbül. Bu da bəli, bizim milli xara bülbülümüz. Əsas bu bir simvolu. Bu da bizim zəfərimizə. Bunu da abadçılar yaradı. Bəli, bəli. Möhtəşəm. Sizlə müzakirə elədiyimiz kimi bizdə əməkdaşlarımızdan 8 nəfəri müharibə iştirakçısı və qazidirlər. Elə o 8 nəfərdən 3-ündən istəyirdim sizi tanışlayayım. Tərlan Əsanov hansın ki, indi el arasında qumbara Tərlan kimi tanıyırlar, onun göstərdiyi şüsayətə görə. Bugün 6 Saylasan Mərkəzin IT üzrə məsul şəxsidir, 2 məsul şəxsdən biridir. Əli Cangirov bugün direktor mavindir, Şuşa döyüşləri vaxtı eyni zamanda vətənimiz uğrunda döyüşlərdə iştirak eləmişdi və Famil Məlikov çox böyük bir hərbi hekayəyə malikdir, yəni 18 yaşından öz həyatını hərbiyə həsr eləmişdi və həm aprel döyüşlərində, həm vətən müharibəsi zamanında xidmətlərinə görə cana prezident tərəfindən də qiymətləndirilmişdi. Çox böyük şərəfdir. Qarşınızda baş əyirik, dərin təşəkkür sizə, böyük qələbəni bizə yaşatmışsınız. Sizin kimi qardaşlarımız, oğullarımız, başda Ali Baş Komandan İlham Əliyev olmaqla əlbəttə ki, bütün şəhidlərimizin ruhu şad olsun. Və əlinizi sıxım, icazənizlə. Var olan, var olan, var olan. Siz Şuşada, hətta Şuşa uğrunda gedən döyüşlərdə iştirak etmişdiniz, düzdür? Bəli, bəli. Və bildiyimə görə könüllü kimi qatılmışdınız, düzdür mü? Bəli, bəli. Bundan qabaq harada işlədiniz Gəncədə? Gəncə Asanı Xidmət Mərkəzinin əməkdaşı idim, vətəndaşların ünvanı təminat sektorunda çalışırdım. Döyüşlərə könüllü olaraq qatıldım. Daşaltı, Şuşa, Xankəndi istiqamətində gedən döyüşlərdə iştirak etmişəm. Siz amma orduda xidmət edirdiniz və bir neçə gün qalmışdı ki, təxris olunması doğrudur? Bəli, bəli. 27 sentyabr tarixində düşmənin növbət təxribatına qarşı olaraq əksil müməliyyat başlayanda mən hərbi xidmətdə idim və xidmət müddətinin başlatmasına 4 gün qalmışdım. Döyüşlər başladı, döyüşlərə qatıldım. Artıq oktyabr ayının 1-də Talışkənd uğrunda gedən döyüşlər vaxtı düşmənlə yaxın məsafəli döyüşlərdə, yaxın təmasda düşmən tərəfindən əl qumbara satıldı, düz qarşıma düşdü. Yanında komandir heyəti məskər yoldaşlarımda var idi. Həmin vaxtı həmin əl qumbarasının üstünə uzandım. Döyüş yoldaşlarının həyatını xilas elədim. Üstünə zirih gödəkçə rabit aparatı var idi. Müəyyən bədən xəsarətləri alsam da sağ qaldım. Amma ən əsası da döyüş yoldaşlarım və döyüş tapşırığımız yarımçı qalmadı. Hiçbir xəsarət almamışlar. Bir an düşünmədin? Ani qərar verdim. Bir saniyədə mən fikirləşdiyim, bəlkə də bir ilə fikirləşdiklərindən daha çox oldu. Bir kinoya bənzər bir saniyə. Bəli. Halal olsun sizə. Siz peşəkar hərbiçisiniz. Bəli, xüsusi qüvvələrdə, xüsusi dəstənin qərargahı olmuşam. Düşmən ön xəttdə təxribatları başladığı
andan etibarən vətən mübarizəsinə qoşulmuşuq. Kəlbəcər və Cəbrayıl istiqamətində döyüş tapşırıqları icra etmişik. Oktyabr ayın 5-də Cəbrayıl uğrunda gedən döyüşdə ağır yaralanmışam. Cənab Ali Başkomandanın tərəfindən Azərbaycan bayrağı ordeninə təltif olunmuşam. Cəbrayılın, Kəlbəcərin işğaldan azad edilməsinə görə medalları ilə, hərbi xidmətlərə görə medalı və şücaətə görə medalı təltif olunmuşam. Siz bizim qəhrəmanlarımızsınız. Biz sizə nə desək də az olacaq, nə etsək də həmçinin, amma bilin ki, biz bunu çox yüksək dəyərləndiririk. Sizə can sağlığı, hamınıza uğurlar. Verilişimizin növbəti hissəsində könüllərin fəaliyyəti haqqında danışacağıq. Bu bir ənənədir. Tez-tez Asan Həyat verilişində biz elə onların gördükləri işlər haqqında danışırıq. Bu gün də Emilia xanımla müzakirə edəcəyik yenidən. Salamlayıram sizi. Salam, hər vaxtınız xeyir olsun. Layihələriniz haqqında gəlin danışaq. Çünki biz bu müddət ərzində yayda və son bir ayda efirdə olmadıq. Bu bizim ilk buraxılışımızdır. Amma bilirəm ki, bir çox proyektləriniz olub və əsas layihələr hansılardır sizdə? Asan könüllərinin davam edən bir neçə layihələri var. Bunlardan biri nümunə olaraq gətirə bilərim, Asan Teatr Festivalıdır. Bu festival çərçivəsində həm regionda fəaliyyət göstərən könüllərimiz, həm də Bakıda fəaliyyət göstərən könüllərimiz bir çox tamaşalar səhnələşdirirlər. Təbii ki, bildiyiniz kimi bu ildə Nizami Gəncəvi illi elan olunduğuna görə könüllərimiz iyul ayında böyük bir Nizami Dünyası kompozisiyasını səhnələşdirdilər. Bu kompozisiyada harada səhnələşdirildi? Bakı Dövlət Universitetinin akt zalında. Vətənpərvərlik mövzusunda biz danışdıq ki, bəli, həmişə Asan könüllərin saysız, hesabsız, çox keyfiyyətli layihələr olub. Bu barədə danışaq. Bildiyiniz kimi, vətənpərvərlik istiqamətində də bizim ən böyük layihələrimizdən biri olan hərbiyə, hərbi vətənpərvərlik düşərgəsi var, əskərə məktub layihəsi var. Amma bu il sırf vətən müharibəsinin bir illiyinə həsr olunmuş biz Asan Könüllərinin Diplomatiya Günləri layihəsini həyata keçiririk. Bu layihə çərçivəsində müxtəlif təcrübəli ekspertlər, diplomatlar, siyasətçilər və səfirlərlə gənclərin görüşlərini təşkil edirik. Məqsəd? Əsas məqsəd isə təbii ki, bu 44 gün vətən müharibəsi ərzində Azərbaycanın diplomatik-siyasi mübarizəsinin müzakirəsi, beynəlxalq arenada Azərbaycanı haqlı mövqeyini konstruktiv şəkildə ifadə edə biləcək gənclər şəbəkəsinin formalaşmasına dəstək vermək. Uğurlar arzu edirəm sizə. Çox sağ olun. Burada 6 sayılı Asa Xidmət Mərkəzinin könülləridir. Bəli. İlk könüllər də burada və birazdan onların vaxtı bir neçə gündən, həftədən sonra tamamlanacaq. Onlar üçün çox böyük təcrübədir. Təşvik edirəm ki, elə qısa söhbətimiz olsun onlarla. Salamlayırıq sizi. Salam gənclər. Xoş gördük. 6 sayılı Asan Xidmətin birinci könüllüləri sizə uğurlar arzu edirəm və əsas gördükləri iş hazırda nədir, hansı proyektləri işləyirlərini biləm. Bəli. İş növbədə vətəndaşlara da burada kömək edirlər. Bəli. Eyni zamanda yaradıcı prosesdə iştirak edirlər yaxında. 6 sayılı Asan Xidmət Mərkəzində könüllülər artıq bir tamaşanın səhnələşdirilməsinə hazırlaşırlar. Bundan əlavə olaraq da vətənpərvərlik istiqamətində hal-hazırda bir çox layihələr həyata keçirilir və 6 sayılı Asan Xidmət Mərkəzinin könüllüləri də fərqlənirlər təbii ki, bu keçirilən tədbirlərdə, fəaliyyətlərdə. Onların bəziləri hətta bir neçə yarışların qalibləri də olublar daxili turnirlər çərçivəsində. Ümumiyyətlə, Asan Xidməti könüllülər olmadan təsəvvür etmək mümkün deyil. Təbii ki. Və biz biraz əvvəl danışdıq, sizin məlumatınız var yəqin ki, buranın rəhbəri, direktor Fərid müəllim özü də vaxtilə könüllülər təşkilatının sədri olubdu, könüllü kimi fəaliyyət göstərib. Bugün 27 yaşında artıq buranın rəhbəridir. Əminəm ki, bu məktəb sizin üçün o qədər faydalı olacaq ki, siz də haradasa işə müraciət edəndə, nəyəsə bağlı bir müsabiqədə iştirak edəndə, hansısa məsələlərlə bağlı rəqabət olanda sizə üstünlük veriləcək. Kimin nə əlavəsi var, nə demək istəyirsiniz tamaşaçılara, özünüzə, gənclərə? Cəbarova Xəyali, 6 saylı Asan Xidmət Mərkəzinin ilk könüllüsü. Gənclərə buradan demək istəyərdim ki, öz yerlərində çalışsınlar, könüllük fəaliyyətlərini artırsınlar. Yeni insanlar kəşf edirəm və gələcəkdə inşallah buranın əməkdaşı kimi özümü görmək istəyərəm. Sizə və dostlarınıza, həmkarlarınıza uğurlar arzulayıram. Təşəkkürlər. Biz isə davam edirik.
2021-ci ilin 12 iyul tarixindən şəhid övladları üçün yaşad düşərgəsi başlayıb. Düşərgə yaşad fondunun və Asan Könülləri Təşkilatının birgə təşkilatçılığı ilə həyata keçirilib. Yaşad düşərgəsi ərzində uşaqlar üçün əyləncə saatları, öyrədici təlimlər, teatrlar, tanınmış şəxslər, peşəkarlar, qurum rəhbərləri ilə görüşlər, ekskursiyalar, habelə psixoloqların iştirakı ilə təlimlər, konsultasiyalar, müğənnilərin iştirakı ilə konsert proqramları təşkil olunub. Düşərgə şəhidlərimizin 8-11, 12-14, 15-18 yaş kateqoriyasında olan övladlarını əhatə edib. Həmçinin tərəfdaşlar tərəfindən iştirakçılara müxtəlif hədiyyələr təqdim edilib. Düşərgə boyunca uşaqlar sığortalanıblar və davamlı olaraq həkim nəzarəti və psixoloqlar tərəfindən müşayiət olunublar. Düşərgədə InnoLand, İnkubasiya və Akselerasiya Mərkəzi tərəfindən innovativ düşünmə tərzinin aşılanması məqsədi ilə yarışmalar, habelə robotexnika, yuxarı yaşlı uşaqlar üçün isə hakaton keçirilib. Yay düşərgəsi avqust ayının sonuna qədər davam edib. Ümumilikdə 300-ədək uşağı əhatə edən 6 düşərgə həyata keçirilib. Düşərgə Lənkəran Springs Oteldə baş tutub. Biz PMD Hospitality və Lənkəran Springs Oteli olaraq bu layihədə xırda da olsa, hər hansı bir qatqımız oldusa, bundan dolayı çox məmnunuq, şadıq və bu layihəni ərsəyə gətirən hər bir kəsə ayrı-ayrı xüsusi təşəkkürlərimizi bildiririk. Sentyabrın 25-də Yaşad Fondunun, İctimai Televiziya və Radio Yayımları Şirkətinin və Dövlət Turizm Agentliyinin birgə təşkilatçılığı ilə Şəhid Əmanətləri Şuşada layihəsi baş tutub. 25-26 sentyabr tarixlərinə əhatə edən layihə çərçivəsində şəhidlərimizin övladlarının Şuşa şəhərinə səfəri təşkil olunub. Şuşa qalasının qarşısında baş tutan açılış mərasimində vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev, Dövlət Turizm Agentliyinin aparat rəhbəri Kənan Qasımov, Yaşad Fondunun rəhbəri Qarabağ qazisi Elvin Hüseynov, Yaşad Fondunun himayəçilik şurasının üzvü Sevinç Alızadə, şəhidimiz Şəhriyar Quliyevin valideynləri, şəhidlərimizin övladları iştirak ediblər. Sonra iştirakçılar Cıdır düzünə, Molla Pənah Vaqifin məqbərəsinə, Yuxarı Gövhərağa məscidinə, Bülbülün ev muzeyinə ekskursiya ediblər. Elektron Hökumətin İnkişafı Mərkəzinin ərsəyə gətirdiyi Asan Login sistemi vasitəsilə sistemə inteqrasiya olunmuş 60-dan çox özəl və hökumət portallarına eyni istifadəçi adı və şifrə ilə daxil olmaq mümkündür. Elektron xidmətlərin vahid giriş qapısı olan Asan Login sistemində bir dəfə qeydiyyatdan keçməklə sistemə inteqrasiya olunmuş portallara eyni istifadəçi adı və ya şifrə ilə giriş etmək mümkündür. Bu sistem sayəsində çoxsaylı şifrələri yadda saxlamaqdan xilas olacaq və şifrələrin unudulmasından sığortalanacaqsınız. Sentyabrın 30-da Asan İnnovativ İnkişaf Mərkəzinin açılış tədbiri keçirilib. Mərkəz prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin təşəbbüsü ilə yaradılıb. Mərkəzin əsas məqsədi qabaqcıl Asan təcrübəsini innovativ və yeni təlim metodlarını tətbiq etməklə ölkəmizdə müxtəlif özəl və dövlət orqanlarında kadrların peşəkarlıq səviyyəsinin təkmilləşdirilməsinə müsbət töhfələr verməkdir. Sonda iştirakçılar arasında oyun təşkil olunub və qaliblərə ödənişsiz təlim paketləri hədiyyə edilib. Asan həyat davam edir. İçəri şəhər, Qız qalası, möhtəşəm görüntülər və Rüfət müəllim, salamlayıram sizi. Xoş gördük, xoş gördük. Abadın rəhbəri, Abad bilirsiniz ki, ailə biznesinə asan dəstək deməkdir. Çox gözəl, möhtəşəm, tarixi bir yerdə sizin etnobutik yerləşir. Biz indi ora keçəcəyik, amma istəyirəm ki, ünvan olaraq elə vizual bizim tamaşaçılar baxsın. Siz də tamaşaçılar da yaxşı bilirsiniz ki, bu bizim ilk etnobutikimizdir. Onun üçün də ki, bizim üçün xüsusi dəyərə malikdir. Nəinki onun lokasiyası, həm də ki, bizim üçün böyük rəmzi mənası var. Çünki ilk satış platformamızdır. Amma lokasiyası da superdir. Düz Qız Qalasının yanında. Bəli, bəli. Deməli, yəni, əsas bizim təyinatımız da ondan ibarətdir ki, bir çox xidmətlər göstəririk abadçılarımıza və ən əsas xidmətimiz satışın təşkilidir ki, satış platforması təşkil eləməliyik. Çox vacib məqam odur ki, Düz Qız Qalasının yanında, içəri şəhərin ürəyində bu etnobutik yerləşir və ümumiyyətlə, düz deyində turistlər təbii ki, azdır, həm Azərbaycan, həm digər ölkələrdə. Amma artıq biz vərdiş etməliyik ki, misal üçün, harasa qonaq gedəndə, kimisə ad günü münasibəti ilə, hansı əlamətlər hadisə ilə bağlı təbrik edəndə, məhz
Abaddan hədiyə alsa yaxşı olur. Abad artıq 5 ildir ki fəaliyyət göstərir və özünü hədiyə brendi kimi pozisiyalaşdırır. Bundan da başqa düzgün qeyd etdiniz. Yəni xarici turistlər əl işi suvenirlərin əsas alıcıları və əsas alıcı auditoriyasıdır. Bu Çində istehsal olunmur. Bu Azərbaycanda bizim sənətkarlar tərəfindən istehsal olunur, amma tək suvenirlərin satışı ilə və Yəni belə deyim də, düzdür 2019-cu ilin statistikasına baxsaq, Abadın 80% alıcı kütləsi həqiqətən də xarici turistlər olmuşdu. Lakin 20 və 21-ci illərdə də biz sənətkarlarımızın məhsullarını, satışını həyata gerçəkləşdirə bilirdik. Elə məhz sizin dediyiniz istiqamətdə, yəni hədiyyə qismində insanlar artıq alışmağa başlayırlar ki, Abaddan gedib, uyğun bir hədiyyə seçmək mümkündür. Çünki hər şeydən əlavə, birincisi biz keyfiyyətli məhsul əldə edirik. İkincisi qalan yerdə biz yerli sənətkarı yaşadırıq, dəstək olur. Görün, nə qədər ailə buradan qazanc əldə edir? Nə qədər ailəniz var bu saat Abadda? 500 abadçı ailəmiz var və onu da qeyd eləmək istəyərdim ki, bu nəinki onların yəni maddi durumunu yaxşılaşdırır, həm də yəni sənədi də yaşadır. Əmim əlim, bura tarixi tikilidir, 15-ci əsrə aiddir. 15-ci əsr. Bəli, Hacıbanı hamam olub əvvəli bura. İndi İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğunun himayəsi ilə biz buranı bərpa etmişik. Sokarın və Tikanın dəstəyi ilə hal-hazırda burada gözəl bir etnobutikimizdir. Çox möhtəşəm. Və elə bu günlərdə biz burada qonaqlarla bərabər Abadın 5 illiyini qeyd etdik. Bəli, düz deyirsiniz. Bir həftə öncə Abad 5 illiyini qeyd eləmişdi. Bizim üçün də böyük rəmzi məna daşıyır ki, abadçılarımızı dəvət etmişdi, sərgi keçmişdilər, tərəfdaşlarımızı dəvət etmişdi. Və tərəfdaşlarımızın, abadçılarımızın, onların göz oxşayan məhsullarının əhatəsində yubileyimizi qeyd etməyin böyük rəmzi mənası var idi. Sizə, komandanıza uğurlar arzu edirəm və yorulmadan tamaşaçılarımıza bir daha demək istəyirəm. Hər dəfə biz verilişlərimizdə sizin haqqınızda reportajlar hazırlayanda məsləhət görürük ki, hədiyə almaq istəyəndə mütləq müraciət edin Abada. Bu bir ənənə olmalıdır artıq. Yəni, tək turistlər gəlib nəsə alsın, biz sənətçilərimizə dəstək olaq yox, həm də öz məhsullarımızı burada özümüz də əldə edək. Eyni zamanda qida sektoru da var. Marketlərin bir çoxlarında orada xüsusi büşələriniz var və rəflər də var. Ekoloji cəhətdən indi təmiz məhsulları da oradan tamaşaçılarımız əldə edə bilər. Bir daha öz adımdan, abadçılarımızın adından təşəkkürümü bildirirəm ki, bu sezonun ilk verilişini məhz burada çəkdiniz. Əminəm ki, bu da sizin bu sezon verilişləriniz üçün çox düşərli olacaq. Çox sağ olun. Uğurlar, yenidən görüşmə ümidi ilə.